بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، اللهم صل وسلم وبارك على عبدك ورسولك محمد وعلى آله وصحبه أجمعين. أما بعد، فنزا بليسيز bu son günlər, yəni artıq bir neçə gündür ölkəmizdə cəbhə xəttində, yəni sərhəddə döyüşlər gedir. Və bununla əlaqəli qardaşlar artıq neçənci dəfədir sual verirlər və bilmək istəyirlər ki, əgər döyüş olsa, yəni müharibə olsa, yəni bizim gedib vuruşmağımız nə dərəcədə düzgündür? Və ən əsası bilmək istəyirlər ki, yəni vuruşub ölənlər şəhid sayılırmı? Və bu barədə istədim qısa da olsa cavab verim. Ola bilsin Allah subhanahu və tealə eşidənlər üçün faydalı etsin. Şək yoxdur ki, bizim ölkə müsəlman ölkəsidir. Və başçımız, yəni rəhbərimiz müsəlmandır. Və bu ölkə bizim vətənimizdir. Və necə bilirsiniz, vətən sevgisi fitri sevgidir. Yəni, bu sevgi danılmazdır. Yəni, fitri deyəndə, yəni, bu sevgi danılmazdır. Yəni, fitrətdə var. Vətəni sevməyə həm fitrət, həm də Qur'an və sünnə dəlalət edir. Yəni, şəriətimiz, yəni, Qur'an və sünnə, yəni, nas bu sevgiyə dəlalət edir. Yəni, fitri sevgiyə müvafiq olub. Deməli, biləndən sonra ki, vətən sevgisinə Qur'an və sünnə dəlalət edir və bu sevgi fitridir. Vətən sevgisindəndir ki, yəni bu sevgiyə daxildir. Yəni vətən sevgisindəndir ki, sən onun əhlini sevəsən. Yəni onun cəmaatını sevəsən. Nemətinə şükür edəsən. Məsləhətini qoruyasan və ən əsası ucalmasına səy göstərəsən. Həmçinin haqqını öyrənəsən. Yaxşılıqlarını yayasan və fitnəni ondan uzaqlaşdırasan. Yəni, bunların hamısı vətən sevgisinə daxildir. Və biz bu ölkədə yaşayırıq, bu torpaqlar bizimdir və hər birimizin üzərindədir ki, bu torpaqları düşmənlərdən azad etmək üçün səy göstərək. Yəni, biz bu ölkədə yaşayırıq. Bizim burada əhlimiz, namusumuz, malımız var və şək yoxdur ki, hakim əmr versə, yəni dövlət başçısı qərar versə, bizim vuruşmağımız vacibdir. Və əlhamdülillah, yəni dəqiq bilirik ki, qarşı tərəf kafirlərdir, düşmənlərdir, haqsız yerə torpaqlarımızı zəbt ediblər və bu torpaqları geri qaytarmaq üçün hər birimiz hazır olmalıyıq. Və ən əsası qeyd edim, yəni niyyəti unutmamalıyıq. Çünki niyyət çox önəmlidir. Yəni mühümdür. Yəni hər hansı bir əməlin qalmasını, yəni savabını Allah yanında fayda verməsini istəyirsənsə, mütləq o əməl ixlasla edilməlidir. Və burada da həmçinin. Deməli, rəhbərimiz, yəni dövlət başçısı qərar versə, vuruşmalıyıq. Və bu uca bir məqamdır və şək yoxdur ki, şəhidlikdən payı da var. Və Allah subhanahu və təala istəyirəm ki, ölkəmizi sabit etsin və həmçinin Allah təbarəkə və təala istəyirəm ki, ölkənin əminamanlığını qorusun və tezliklə torpaqlarımızı düşmənlərdən azad etməyə bizə yardım etsin. Və sallallahu alə nəbinə Muhammed və alə alihi və sahbihi əcməin. İxlasla.com saytı tərəfindən təqdim olundu.